Bir adamın ki içi pisliklerle dolu, ondan gözleme yaxşı söz danışacak. Elə o adama yanına gedəndə də özü artık hazırla ki, bu adam nasıl yaxşı söz danışa bilməyəcək. Çünkü bunun içi yaxşı deyil. Necə yaxşı söz danışa bilsin bu? Yəni bu adam ora tikan əkibsə, bu mənə necə gül verə bilər ki, bunun içində tikan danacaq. Herkes öz içindən danışır. İmam buyurdu, ünvan-ı bəsri. Əgər biri 10 dənə sənə pis söz desə, denən mən cavabında sənə bir dənə pis söz deməyəcəm. Yəni mən sənin vəziyyətinə düşməyəcəm.